Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Və əşhədu ən la ilahe illallah vahdehu la şərikə ləh və yətəvəlləs salihin. Və əşhədu ənə Muhammedən abduhu və rasuluhu. Və sallallahu aleyhi və səlləm salatan və səlamən daimeyn mütələzimeyn ilə yevmiddin. Allahümmə ənfa'ni bimə allamtəni və allimni mə yənfa'ni və zidni ilmə. Sonra şeyx yeni bir bab gətirir. La tuqbalu salatun bi qeyri tuhur. Dəstəmazsız, yəni dəstəmaz almadan namazın batil olub, qəbul olmaması və yaxud da ki, təmiz olmadığı halda namazın qəbul olmaması. Tuhur ümumiyyətlə təmizliyə nədir? Dəlalət edir. Əbu Hüreyrədən gələn hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, La tuqbəlus salatu mən əhdəsə həttə yətəvadda. Deyir ki, namaz qəbul olmaz kimsə bir hadisə edərsə. Deyəcəm də hamısı nə deməkdir? Qalə raculu min Xadramavut. Bir kişi, Xadramavut zonasından olan bir kişi ərazisindən. O da bir yaşayış məntəqəsində. Deydi ki, Məl hədəfü yə Əbə Hüreyrə. Deyir, ey Əbu Hüreyrə. Hədəs deyəndə Allah Rasulü sallallahu aleyhi ve sellem nəyi qəsd edirdi? Deyir ki, napak. Napak. Deyir, napak nədir? Aysan Torbekan. Deyir, yelin səsli və səssiz çıxmasına davet edir. Napak, yelin səssiz və ya səsli çıxmasına. Demək, hər bir halda, əgər yel səsli və səssiz çıxarsa da, dəstəmaz nə edir? Pozulur. Hər bir halda. Tərcümə Buxari rahiməhullah bitərcüməti əamu min hadithi və əcü zəlikə ənə qavl bi qeyri tuhur yəşməl təhərədə min cənəbəti və mən hədəthə əsğar və hədəthə fīmən hədəthə əsğar. فكأنما مؤلف رحمه الله يشير بهذا ترجمة إلى حديث ورد بها اللفظ لا يقبل الله صلاة بغير طهور. Burada Buxari rahimehullah deyir, işarə edir nəyə? Ən kiçik dəstəmazı pozan bir hava. Elə deyilmi? Yüngül havanın və ya qazın çıxması, yelin çıxması və ya nədir səssiz çıxması. Əgər yüngül bir şeyə toxunursa da, Peyğəmbər sallallahu əleyhi və səlləm buna pozsa, demək böyük şeylərin hamısı nə edir? Aleyhissalam pozur. Elə deyilmi? Aleyhissalam. Demək artıq nədir? Əgər xırda pozursa da, artıq böyüyün hamısı nə edir? Pozur. Ona da şeyx gətirir ki, burada cənabətdir, ümumiyyətlə dəstəmazı pozan hallar nə varsa, kiçik və yaxud da böyük yerin olması, kiçik ayaq yolu və böyük ayaq yolunun çıxması, məninin gəlməsi, məzinin gəlməsi, məni gəlmədən yaxınlığın olması, əgər iki fəcr bir-birinə daxil olmasa belə dəyərsə də həm qusul pozulur, həm dəstəmaz pozulur. Və sonra gəlir ixtilaflı məsələ. İxtilaflı hansı? Başdan ağıl gedərsə pozulur. İçkim içər və yaxud da ki, başqa bir beyni xamır deyilir də, örtən bir şey varsa da dəstəmazı neynir? Pozur. Və ya yatdığı halda tam şəkildə yatarsa pozur. İxtilaf hardadır? Yatarsa, beyin açıq olarsa da pozur, pozmur. Və ya oturaqlı halda yatarsa da pozur, pozmur. Bu alimlər arasında nəyə gedir artıq? İxtilafa. Amma qalan məsələlərdə hamısı nə edir? Pozur. Açıq aydın. Bəzi məsələlər varsa, o da məzhəblərdədir. Hansı məhrəm qadınla naməhrəm qadınla görüşməkdir, salam verməkdir. Bu da ixtilaflı alimlər arasında əksəriyyəti gətirir ki, nədir? Pozmur. Qana qaldıqda, qan da ixtilaflı alimlər arasında. Amma üstün rəy o da nədir? Pozmur. Sahabələrdən də gəlibdir məsələ, nədir? Pozmur. Ona görə də artıq burada gətirir ki, hədisi Lə yəqbəlallah
la yaqbalullahu salatin bighayri tahur. Allah subhanahu və taala təmiz olmadan namazı qəbul etmir. Fə illəm yakun yuşir ilə zəlikə və huve bil qiyas li'annahu izə kana la tuqbal salatu min ahdatha hadathan asghar fəmen ahdatha hadathan akbar min babil awla. Ancaq qısa olaraq bu qaydadır. Bu qaydadır. Kiçik bir məsələ hər bir halda dəstəmazmı və hansı bir məsələni pozursa da şəriətdə böyük məsələlərə artıq ehtiyac yoxdur onu deməyə. Böyüklər hamısı min babil awladır. Yəni əsasdır. Və sualu Xadramiyyə an hadisi sualun haqiqiyyin Xadramiyyin, yəni Xadramiyyidən olan şəxsin verdiyi sual həqiqi sualdır. Lənə qad yuradu bi hadisu mənaviyyə ləzi yədxul fi qavlu la'nallah men əvə muhdisən. وقد يراد حدث حسي فسؤال حقيقي وأبو هريرة رضي الله بين معنى بمثله فلم يقبل مراد حدث الحسي بل قال فساء أو turad. Deyir ki, orada hədəs kəlməsi gedir. Əgər biz hədəs kəlməsini Əbu Hüreyrənin açıqlamasından başa düşməsək, başqa hədisə qayıdır. Çünki Peyğəmbər sallallahu deyir ki, Lə'nəllahu mən əvə muhdisən. Muhdis. Muhdis hadisə. Hadisə olan bir şeydir. Yəni, deyir ki, ərəbdir ha. Fikir ver. Ərəb məsələni başa düşmədi. Ərəb məsələni başa düşmədi. Dedi ki, ey Allah, ey Əbu Hüreyrə radiyallahu anh, hədəs kəlməsi orada nə deməkdir? Əgər Əbu Hüreyrə radiyallahu anh hədəs kəlməsini orada dəstəmaza və ya dəstəmazı pozan amillərdən birini amillərdən olduğunu açıqlamasa, yəni yüngül hava və yaxud da səsli havanın çıxmasını açıqlamasaydı, ancaq Peyğəmbər sallallahu əleyhi və səlləm nədir? Sözü idi. Deyir, ola bilsin, deyir, muhdis deyir, bidətçi kimdə gəlirdi? Deyir ki, lənəllahu mən əvə muhdisən, Allah lənət eləsin kim bidətçiyə yer verənə. Adiyyatı var mı bunun? Hədəs sözü zahirən tərcümə eləsə, hadisə olunmuşa yer verənə Allah lənət eləsin. Hadisə olunmuş insan burada dəstəmazı pozan da başa düşə bilərdi. Və yaxud da qusulu pozan da. Və yaxud da ki, Allah aləm zina eləyən də başa düşərdin ki, Allah lənət eləsin bu hadisə eləyəni. Amma nədir? Açıqlama gəldi. Oradakı hadisə dəstəmaza dalalət eləyir ki, dəstəmaz olur. Buradakı hadisə bidətçiyə dalalət eləyir. Kim bidətçiyə yer verirsə Allah ona lənət eləsin. O fikir verirsiniz, məsələni düzgün şəkildə sahabələrin fəhmi ilə başa düşməsən, hər an nə edə bilərsən? Aza bilərsən. Zahirən oxusa da. Ona görə də bəzi bidətçilərin, xavarişlər və yaxud da ki, fərqi yoxdur. Özü oxun, özü başa düş, %100 azacaqdır. Necə sələflərdən gəlib ki, müəllimi kitab olur, müəllimi özü olanın, müəllimi kim olur? Şeytan olur. Özün oxu, özün başa düş, bir günəş nədə orada şeytan var. Artıq sən nə edəcəkdir? Məhv edəcəkdir, alacaqdır. Və bu da deyir ki, burada deyir, məsələlər həqiqətən də deyir, açıq aydındır. Və ona görə şeyx deyir burada, sən də Əbu Hüreyrə radiyallahu anhın sözünü açıq aydın deyir, gətirir ki, orada qəsd olunan nə idi təfsirdə? Ki, şərhdə kiçik və böyük səsli olan, yəni yeldir. Lə tuqbələ salatu mən əhdəsə həttə yətəvadda. Təridu kəlmətən lə tuqbəl fil hədisi və yurad bihər rad. Və təridu və yuradu bihə ibtəl-i thəvab. Və dəlikə alə həsəb məncə fi nusus. Yaxşı deyil, lə tuqbəl, qəbul deyil. Deyəndə bir qism alim gətirir ki, savabı yoxdur. Savabı, lakin bu deyil, naslara qayıdır, əsaslara qayıdır. Ki, məsələ odur ki, yəcubu yədədu alə vəki səhih, səhih olana qayıtmaq. Əgər pozulursa, hava çıxanda, səhih olan nədir? Təzən hara qayıdsan? Qurtardı. Səhih olan nədir? Səhih olan, düzgün olan. Yəni, lə təqbəlallahu salətə nədir? Həttə yətəvadda. Lə tuqbələ salət hədəsə həttə yətəvadda. Fikir edin. Birinci nədə gəldi hədis? Fəhimə bir dənə düşünün. Birinci hədisdə gəlir ki, lə yəqbəlullah salət bi qeyri tahur. Təmiz olmadan Allah subhanə və teala namazı qəbul etmir. Bir deyir ki, təmizlik çox şeyə dalalət edir də. Dəstəmaz gəlmə təmizlik gəldi. Onda deyir, savab azalır. Şeyi yox.
Namazın özü yox. Səhihdir. Ola bilsin qəbul qəsd olan nədir? Savabdan gedir söhbət. Növbəti hədis onu nə elədi? Şərh elədi. Dedi ki, orada qəsd olunan lə tuqbəlus salatu mən əhdəsə həttə yətəvaddə. O vaxt ki, namaz səhih olmaz, qəbul olmaz, hətta deyir, qayıdıb nədir? Dəstəmaz alana qədər. Başlayın. Əhdəsə həttə yətəvaddə. Yəni, bədəndən hədəs çıxdısa da, dəstəmazı pozan amilin hamısı buna daxildir. Kiçik və böyük. Əvvəlcə dedik axı, məsələ kiçikdirsə də böyük ehtiyac yox danışmağa. Yəni, hamısı kiçikdən xəbər verirsə Allah Rasulü, böyükdən daha ehtiyac yoxdur, hamısını pozur. Yəni, belə deyək də, yerdən xəbər verirsə də, belə çıxır ki, yüngül ayaq yoluna keçəndə pozmur və ya ayaq böyük. Mümkündür axı. Bu hamısı nədir? Kiçikdən xəbər verilirsə də əhatə eləyir. Demək deyir ki, hər hansı bir hadisə baş verərsə də, dəstəmaz almasan namaz qəbul deyilir. Bu öncəki hədisin nədir? Açıqlamasını verir. Bir hədisdə gəlir ki, ilə yəqbəlullah salət bi qeyri tahur, təmizli olmadan Allah sonra namazı qəbul etmir. Bir hədisdə gəlir ki, kimdə bir hadisə baş verərsə də, dəstəmaza qayıtmasa namaz batildir. Yəni, kimsə onu stat gətirə bilməzdir ki, burada dəstəmazdan demədə Allah Rasulü s.ə.v. Öyrəncik deyir, təmizlikdə, mən də təmizəm. Amma oradakı təmizlik dalalət edir nəyə? Dəstəmaza. Çatdı, qardaşlar, məsələ, yəni. Ona görə deyir, bu məsələ, əsas məsələ. Sonra deyir, gətirir ki, لِيَنَّهُ نَفْيُ ثَبَتَ لِثَوَادِ şart və huvə tahur. Burada deyir, artıq sən əgər əməl etməsən, şərtdən neyinsən? Üz dönəcəksən. Şərtdən, əsas da şərt qəsd ondan nə olardır? Burada təmizlikdir. Təmizlik də deyir, nədir? Dəstəmazdır. Və sonra deyir, başqa hədisə baxsan, başqa bir hədisə ki, Allah subhanə və teala deyir ki, namaz qəbul etmək olmaz. Kim içki içərsə, 40 gün onun namazı qəbul olmaz. Kim əgər xamr, içki içərsə, lə yəqbəlullah salətə mən şəribəl xamra 40 leylətən. Yəni, 40 gün, 40 gecə. Kim əgər içki içərsə, 40 gün onun namazı batildir. Qəbul deyil. Niyə? Çünki haramdır. Harama nədir? Getdi. Harama nədir? Getdi, haramı əməl etdi. Yəni ki, burada qəbul deyil dedikdə, bu məsələdə şeyx gətirir ki, nəfl-i savab. Ənəl insəni yuaqibu bin naqsi savab hədə salat 40 leylə min əcli ənəhu şəbəl xamr. Yəni, qəsd olunan burada artıq gedir, məsələn, içki içicəri 40 gün artıq içmir, amma namazını qılır. Lə yuqbəl dedikdə, qəbul etmə olmur dedikdə, yəni ki, min əcli ənəhu şəbəl xamr. Bin naqsi savab, savabının da naqisliyinə dalalət edir. 40 gün birinci günü, məsələn, getdi, içki içdi, artıq nədir? İçmir. 40 gün namazı qəbul deyilir, yəni 40 gün onun savabı, namazın savabı artıq nədir? Yazılmır. Namazı vacib ödür, amma əcri neylənmir? Yazılmır. Qəsd olunan nədir? Budur. Sonra şeyx gətirir ki, dəstəmaz alanın əsərlərini, dəstəmaz ala əzələrini, belə deyək, və ya da əzalarının parıldaması. Belə bir babasıdır. Və fadl vudu il qurra muhaccəlunə min əsəril vudu. Üzləri və ayaqları deyil, nur olması, dəstəmaz alan yerlərini nurla parılaması. Əbu Hüreyrədən gələn hədisdə alə zahri məscidi fətəvadda. Deyir, Əbu Hüreyrə əvvəlcə sahabə deyir ki, raqitu mə Əbi Hüreyrə. Əbu Hüreyrə deyir, bir yerdəydim. Kim idi? Nuamin Mucmir sahabələrdən biridir. Əbu Hüreyrə yana raqiq, yəni şəqiq, doğma mənası raqiq nədir? Lap yaxın olma. Yana deyir, dəstəmaz alırdıq. Deyir, gördüm ki, deyir, Əbu Hüreyrə dəstəmaz aldı, lakin dəstəmaz aldığı başqa yerlər nə idi? Çox uzaqdır yerlərini. Dedim ki, niyə belə dəstəmaz aldın? Eşitdim ki, Allah Rasulü s.ə.v dedi ki, İnnə ümməti yud'avnə yevməl qiyaməti qurra muhəccilinə min əsəril vudu. Eşitdim ki, Allah Rasulü s.ə.v deyir ki, hansı ki, mənim ümmətim üzləri parlaq, əlləri, ayaqları nurlu şəkildə nədir?
gələcəkdir. Nurlu olaraq nədir? Çağırılacaqdır. Belə çağırılacaqdır. Fəmən sədə minkum ən yutilə qurratahu fəlyəfəl. Kim deyir, istəyirsə deyir, nurlu yerlərini uzatsın, onu etsin. Yəni, nə təriqdir? Demək, dəstəmaz bura qədər deyil, Əbu Hüreyrə çiyinə qədər yuvardı. Ki, qobralar da parıldasın. Məsələn, topuğa qədər deyildi, baldıra qədər yuvardı. Ki, nədir? Parıldasın. Yud'avna yevməl qiyamət, yəni yunədəvnə kəmə qalə Teala yevmə nəd'u kullə unasin bi imamihim və tərə kullə ümmətin cəşdiyə kullu ümmətin yud'a ilə kitabihə. Yəni deyir, burada deyir, çağıldıq mənasına nədir? Dəlalət edən ayələr də var. Deyirsən, o gün deyir, ümməti diz sökmüş görəcəksən. Hər ümmət öz əməl kitabına çağırılacaqdır. Hər ümmət öz çağırılacaqdır. Yəni, hər ümmət çağırılacaqdır, lakin Peyğəmbər ümməti çağırıldıqda nədir? Həmən yerə nur saçacaqdır. Həmən yerə nur saçacaqdır. Buna deyir, ayələr nədir? Dəlillər çoxdur. Və yevməl qiyaməti yu'an nəsə bi kitabihim, bi imamihim, munazzəl aleyhim vəl-məktub aleyhim və ədə ümmətun yud'a ilə həzi vasfı qarra muhəccəlin. Deyir ki, bütün ümmətlər deyir, öz kitabına doğru nədir? Çağırılacaqdır, imamlarla çağırılacaqdır. Və bu ümmət də, Peyğəmbər s.ə.v ümməti bu cür çağırılacaq, nurlu olaraq nədir? Gələcəkdir. Və yuğra bəyaduf vəkil fərs. Yəni deyir ki, ağa, bax, o qədər ağ olacaqdır, nur saçacaqdır. Həmən dəstəmaz alınan yerlər, alınan yer və Peyğəmbər s.ə.v ümməti bu cür tanınacaqdır. O qədər parıldayacaq, o qədər dəstəmaz olan yerləri ağappaq olacaqdır. Artıq burada nədir? Nur saçılacaqdır. Nur nədir? Parıldayacaqdır. Və bununla deyib, Peyğəmbər sallallahu aleyhi ve sellem nədir? Ümməti bilinəcəkdir. Ləqən və bəyadu nur. Yəni, orada ağlıq təbii ki, deyir, nədir? Nura dalat edir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, simə leysət bi qeyrikum. Sizin deyir, simanız başqası kimi olmayacaqdır. Aydın oldu mu? Yəni, sizin bu ümmətin siması, görünüşü başqa bir ümmət kimi olmayacaq. Sima dedikdə Şeyx gətirir ki, burada aləmətən leysəd li qeyri hədihil ümmə. Yəni, sizin əlamətiniz, bu ümmətin əlaməti başqa ümmətə nisbətdə tamamilə fərqlənəcəkdir. Tamamilə fərqlənəcəkdir. Və həmçinin gətirir ki, murad bir təhcil hünə bəyadul ətraf. Təhcil dedi, muhəccələyin dedi, təhcil dedikdə mənası odur ki, bütün deyir, ətrafı nədir? Əlinin, əyağının, hamısının deyir, ətrafı nə varsa parıldayacaqdır. Ağ olub nədir? Parıldayacaqdır. Bu da deyir, dəlalət edir ki, min əthəril vudu, dəstəmazın nədir? Əzaları, əsərlərinə nədir? Dəlalət edəcəkdir. Lənnə tədahuru min vudu min kullu xatiətin. Çünki deyir, dəstəmaz aldıqca da bilir ki, nə qədər ki, dəstəmaz alınan yer var, orada nə qədər xatalar nə var? Süzülür, təmizlənərək nədir? Tökülür. Və kim istəyirsə deyir, uzatmağı uzatsın və burada uzatmaq o demək deyil ki, deyir, bu hərəcəsi başı artıq uzadasan, qolu nədir uzadasan. Uzatmaq nəyə dalat edir? Dəstəmaz yerləri nədir? Yerini artırmaq deyir. Ona dəlalət edir. Təbii ki, bu deyir, Əbu Hüreyrə radiyallahu anh öz deyir, fikirdir, öz düşüncəsidir. Peyğəmbər sallallahu aleyhi ve sellemdən bu cür şey gəlməyibdir. Peyğəmbər sallallahu aleyhi ve sellemdən gəlibsə nədir? Əhkamdır, yəni qanundur. Lakin bu bir Əbu Hüreyrənin nə idi? Öz istinbatı idi. Əgər Əbu Hüreyrə sahabə buna əməl etdisə də, demək əməl etmək olar. Lənnə tavafə min zikrillah. Və məsəl üçün deyir, tavafa baxsan deyir, tavaf olunur da. Lakin deyir ki, kim bir dənə tavaf eləyirsə 2 rükət namaz qılmış kimidir. Gəlifdir bu. Yəni bu da deyir, nədir? İstinbatdır. Şeydə dəstəmaz pozulsa batildir, batil deyil. Batildir. Lakin elə hallar var ki, namazda da, tavafda da, olanda pozulur. Məsəl üçün dəstəmazın pozulması. Tavafda da pozulur, təbii ki, pozulur. Amma ki, varıb təzdən nədir? Davam edirsən. Lakin deyir, gülmək, su içmək və s. və ilə namazı pozur, pozmur. Namaz pozur. Lakin tavafı pozur, pozmur.
Gördün, fərqləndi. Və ona görə ki, bunun kimi qiyas etmək olmaz. Tavaf namaz kimidir. Yox, hökmü ola bilsin, qaldırsın, amma belə artıq nədir? Eyni şeyi daşımır. Ərkanları, şərtləri nədir? Eyni deyil. Burada nədir? Fayda olaraq nədir? Şeyx gətirdi. وَلَيْسَ لَهُ أَنْ يُلْزَمَ عِبَادَ اللَّهِ بِهَذَا مُشْتَقٌ عَظِيمَةٌ دُونَ أي دليل قاطع يبين ذلك وَلِهَذَا نَقُولُ لِلنَّاسِ لَا تَطُوفُ إِلَّا عَلَى الطَّهَارَةِ. Buradan da götürülür ki, artıq deyir, tavaf da etsəz nədir? Dəstəmazsız nədir? Tavaf etməyin. Və bu Peyğəmbər sallallahu aleyhi və səlləmin hansı ki, əməllərindən idi, heç bir şeyi dəstəmaz etməzdi. Allahı zikr etmək belə nədir? Dəstəmazsız etmək və dəstəmazsız belə gəzməzdi. Dəstəmazsız belə nədir? Gəzməzdi. Və ya'subu aleyhi ən yədhəbə və təvadda fəqulnə lə hərəc təvafuku sahihun. Yəni, deyir ki, bir insan desə ki, izdihamdayam. Dəstəmaz pozulur, amma dəyişə bilmirəm də. Yəni, izdihamda çıxıb alıb gələ bilmirəm. O davam edə bilər. Deyir ki, lə hərəc təvafu sahih. Səhihdir, deyir, təvafı deyir, hərlənə bilər. Yəni, buradan da şeyx gətirir ki, şiddətli deyil anda və ya'subu aleyhi ən yədhəbə və yətəvadda qulnə lə hərəc təvafuka sahihun liənnəhu leysə dəlilun ən yəstəti'ul insanı ən yuvacihu bihi rabbəhu yevməl qiyamə. Yəni, deyir ki, bu şeyə deyir, dəlil yoxdur ki, insan deyir, tavaf etdiyi halda dəstəmazı pozulanda geçsin deyir, qayıtsın, gəlsin. Yəni, buna dəlil yoxdur ki, o Rəbbi qarşısında nəsə xata eləmiş kimi olur. Yəni, davam eləyə bilər. Bu da şeyxin rəylərindən biridir. Davam eləyə bilər. Yəni, doğrusunu Allah bilir. Burada kifayətlənək. Allah subhanə bizə istifadələrdən etsin. Subhanə Allah, həmdik, əşhədu ən la iləhə illə ənd, əstəğfirükə və ətubu iləyik.